Taekwondo üzrə Dünya Çempionatının açılışını izləmək üçün dövlətimizin başçısı və birinci xanım Baku Crystal Hall'a gəldilər. Əvvəlcə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Dünya Taekwondo Federasiyasının Prezidenti Chung Wong Chu ilə görüşdülər. Chung Wong Chu birinci xanım Mehriban Əliyevaya 8-ci dan fəxri qara kəmər və sertifikatını təqdim etdi. Dövlətimizin başçısı və birinci xanım Dünya Taekwondo Federasiyasının prezidenti ilə söhbət etdilər. Sonra Taekwondo üzrə 26-cı Dünya Çempionatının açılış mərasimi oldu. Açılış mərasimində əvvəlcə iştirakçı komandalarının paradı oldu. Dünya Taekwondo Federasiyasının himninin sədaları altında qurumun bayrağı səhnəyə gətirildi. Daha sonra Azərbaycan Respublikasının dövlət bayrağı səhnəyə gətirildi və Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Hakimlər, idmançılar və məşqçilərin andiçmə mərasimi oldu. Mərasimdə Dünya Taekwondo Federasiyasının prezidenti Chung Wong Chu çıxış etdi. Beynəlxalq Olimpiya Komitəsinin prezidenti Thomas Bach'ın video müraciəti nümayiş olundu. Azərbaycan Taekwondo Federasiyasının prezidenti Kemaləddin Heydarov çıxış etdi. Sonra Azərbaycanın Gənclər və İdman Naziri Fərid Qayıbov Taekwondo üzrə 26-cı Dünya Çempionatını açıq elan etdi. Açılış mərasimində Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyəti, ümumilli liderin, Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın ölkəmizdə idmanın inkişafına diqqət və qayğısını əks etdirən film nümayiş olundu. Dünya çempionatının açılış mərasimi bədii hissə ilə davam etdi.